Smart Customs tətbiqini qarşılayın. İndi xaricdən edilən sifarişləri bəyan etmək daha rahat oldu. Məbləğ və miqdar limitini keçdiyiniz halda belə gömrük orqanına gəlməyə ehtiyac qalmır. Sadəcə Smart Customs tətbiqini yükləyib, asan loginlə qeydiyyatdan keçin. Sadələşdirilmiş bəyənnamə elektron ticarət bölümünə daxil olaraq, sifariş etdiyiniz məhsul haqqında məlumatı qeyd edin və gömrük ödənişlərini tətbiqdən çıxmadan ödəyin. Bu qədər asan, sifariş etdiyiniz bağlama birbaşa qeyd etdiyiniz ünvana çatdırılacaq. Smart Customs tətbiqini App Store və ya Google Play-dən yükləyin.